Ağdamda qaz sızması nəticəsində yaşayış evində partlayış olub. Partlayış rayonun Quzanlı qəsəbə sakini Nuriyev Alim Əaləm oğluna məxsus evdə baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub, partlayış sonradan yanğınla müşahidə olunub. Nəticədə Nuriyevin həyat yoldaşı 1992-ci il təvəllüdlü rayon sakini Röyalə Nuriyeva yanı xəsarətləri ilə Ağdam rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Faktla bağlı araşdırma aparılır. Nuriyev Alim Ağdamdır. Biz səhəyirdik, uşaqlı olan saat metrinə hazırlaşdırıq. Bu dışı yanırdı, peçi yanırdı, bir şey eləmişdik, bir partladılar.